Maçı alt paltarı verecek. Ben fikrimde. Biraz maçtan doğru. Alt paltarı ben fikrimde. Öyle sağ olun. Daima. Bilmiyorum. Yok bilmiyorum. Memeş kabı. Memeş kabı. Ben Türkçesi mi bilirim? Sütyen bilirim ben. Sütyen. Onun Türkçesi. Süt niye ya? Sütyen. Onun Türkçesi. Olsun. Liftçi eşitli sende herhalde spor. Sen de liftçi Azerbaycan zaten ne demeydi? Azerbaycan ya da bilmirəm. Bilsem de demem. Yok. Zaten dedin mi liftçi? Əkizlərə şapka. Əkizlərə şapka. Liftçi Azerbaycan dilində neydi ola? İkizlərə takı deyəcəm, türk dilində yedirdi o. Azerbaycan dilində döş qoruyan, nə bilim, döş müdafiə, döş saxlayan. Başqa bir şey yoxdur, ağlımın yalanıdır. Sizcə o liftçi qayış etdi, döş saxlayır? Yəqin də sallamamaq üçün döş saxlayır, ya döş müdafiəsi. Ona oxşaya bir şey. Azerbaycan dilində Azerbaycan dilində Нет. Увы, не знаю. Лифти Азербайджан задан не дали. Я уже были сало у нас. Сало было на там. Дождь это хан. Дождь это хан. Найс, там он тут стал. Лифти Азербайджан не дали. Лифти Азербайджан задан не дали. Ama ne bileyim abi sen ne görmüşsün? Görüştür oğlum sen sana. Ama yakış göre. Ne var ki burada? Ne bileyim abi? Sızca. Sızca. Bir de yani. Ama yakış göre görüştü. Yavru oldu bana. Kuşlar da reşitmişsiniz de kadın giyin. Biri yok da. Kadın giyin mi? Olsun da bilirik. Ne oldu sen? Söz. Her vaxta xeyir. Çox sağ ol, yaxşılıq. Yaxşı sən. Ha, işte. Sual belədir. Liftçi Azərbaycan zadan nə demək? Məncə, qadının yuxarı hissəsinin qorucusu. Maraqlı sualdır. Ha? Liftçi Azərbaycan zadan nə demək? Neftçi? Azərbaycanca. Ya Azerbaycanca pek bilmiyorum ama neftçi ya da bizim futbol komandası var. Öyle. Neftçi neft ne? Sütyan derler sizler. Azerbaycanca o ne? Sütyan. Duydunuz mu? Yok. Biz böyle de neftçi Azerbaycanca'dan ne demek? Mehmetan. Öyle işitmişim. Cevap buydu. Pül son 8. Her vaxtınız xeyir. Her vaxtınız xeyir. Liftçi Azerbaycan zadan ne demek? Liftçi... Ne bileyim? Təsəvvür edin. Cəbiq! Cəbiq, bura gəl. Mən sual biləndə təkrar elə. Ehtiyac yoxdur. Hə, yaxşısın Əli. Allah. Başım səhvdir. Hə, quru. Doğrudan elə oldu. Sorumuz belədir. Liftçi Azərbaycan zadan nədir? Oh, okay.